Artıq 7 illə yaxındır ki, baytarsla bərabər işləyirik. Yeni kolleksiyamız super. Hər şeyi çox bəyəndik. Hər bir modellər fərqli-fərqliyində özü hər biri ayrı-ayrılıqda çox qəşəngdir. Həm rənglər baxımından, həm sport tərs, axtardığın hər bir tərzi tapa bilərsən, həm abiyə tərzi, həm klasik tərs, hər bir şeyi çox bəyəndik. Yüksək səviyyədə. White House mağazasından çox bəyəndiyimiz burada daha rahat alış-veriş edə bilməyimiz, daha çox növdə, çeşiddə modelləri görə bilməyimiz və daha güləriz personalın bizə hər birinin ayrı-ayrılıqda yaxından kömək edəməyi çox xoşumuza gəlir və daha zövqlü alış-veriş edə bilirik. Çox sağ ol.